Bakının Nizami rayonundakı 8-ci Köndələn küçəsində yerləşən qazanxanada partlayış baş verib. Əraziyə Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri cəlb olunub. Qazanxanada yanğınla nəticələnməyən partlayışın baş verdiyi müəyyənləşib. Partlayış nəticəsində müxtəlif dərəcəli bədən xəsarətləri alan 6 nəfər təbibin tabeliyindəki tibb müəssisələrinə hospitalizasiya olunub. Onlardan birinin vəziyyəti kritik ağır, birinin ağır, ikisinin orta ağır, ikisinin isə qənaət bəxşdir. Hazırda zəruri diaqnostik müayinələr aparılır. Təcili tibbi yardım briqadaları 2 nəfərə də nevrotik reaksiya diaqnozu ilə yerində yardım göstərib.